Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Son vaxtlar müzakirə olunan məsələlərdən biri də paytaxtın köçürülməsi məsələsidir. Artıq bununla bağlı Milli Məclisin bir neçə deputatı fikir bildiriblər. Deputat Qüdrət Həsənquliyev təklif etmişdi ki, Ağdam Azərbaycanın yeni paytaxtı olsun və şəhər yenidən müasir üslubda inşa edilsin. Deputat düşünür ki, Ağdamda 150-200 min nəfərlik paytaxt şəhəri salmaq mümkündür. Yaşıl şəhər kimi Ağdam bütün müasir tələblərə cavab verəcək. Deputat Fazil Mustafa isə paytaxtın Göyçay İsmayıl arasında salınmasına üstünlük verir. O hesab edir ki, mərkəz baxımından Azərbaycanın ən uyğun coğrafiyası məhz oradır. Ancaq eyni zamanda deputat indi paytaxtın köçürülməsinin çətin olduğunu bildirib. O deyib ki, vaxtında bu qərar qəbul olunsaydı Azərbaycan xeyli rahatlayardı. Ancaq indi bunu etmək üçün böyük vəsait lazımdır, böyük pullara ehtiyac var. Lakin hal-hazırda Qarabağın bərpası işi getdiyi üçün yeni paytaxtın salınması mümkün deyil. Fazil Mustafa eyni zamanda düşünür ki, indiki şərtlərdə paytaxtın sərhəddə yaxın olması problemlər yarada bilər. Səbunçu rayon məhkəməsinin inzibati binasında Neftçala rayonunun sabiq başçısı İsmayıl Vəliyevin, başçının birinci müavinin Vurğun Əkbərovan, memarlıq və tikinti şöbəsinin müdiri Vüqar Nağıyevin, təhsil şöbəsinin müdiri Əjdər Kərimovun, ərazi idarəetmə və yerli özünü idarəetmə orqanları ilə iş şöbəsi müdiri Anar Cəfərovun, rayon mərkəzi xəstəxanasının baş həkimi Telman Zahidovun, cinayət işi üzrə məhkəmə istintaqı başa çatdırılıb. Nizami Quliyevin sədrliyi ilə keçirilən məhkəmə prosesində dövlət ittihamçısı Neftçalanın sabiq icra başçısı İsmayıl Vəliyev barəsində verilən ittihamın məhkəmə istintaqı ilə sübuta getirildiyini və onun 11 il azadlıqdan məhrum edilməsini tələb edib. Xatırladaq ki, keçmiş icra başçısı korrupsiya və mənimsəmə faktlarına görə ittiham olunur. Bakı Apellyasiya Məhkəməsində Fuad Qəhrəmanlının qızı Sena Qəhrəmanlıya cinsi təcavüzdə şübhəli bilinərək həbs edilən xalası oğlu Əsgər Ağayev barəsində seçilmiş həbs qəti imkan tədbirindən verdiyi şikayətə baxılıb. Hakim Faiq Qasımovun sədrliyi ilə keçirilən prosesdə Əsgər Ağayevin şikayəti təmin edilməyib. Xatırladaq ki, Sena Qəhrəmanlı xalası oğlu Əsgər Ağayev tərəfindən zorlandığı ilə bağlı hüquq mühafizə orqanlarına müraciət etmişdi. Onun müraciətinə əsasən Cinayət Məcəlləsinin 149.2.3-cü maddəsi ilə cinayət işi başlanılıb və Əsgər Ağayev barəsində 4 ay həbs qəti imkan tədbiri seçilib. Ermənistanın baş naziri Nikol Paşinyanın bugünkü parlamentdəki çıxışı geniş müzakirələrə səbəb olub. Buna səbəb isə onun Zəngəzurla bağlı fikirləri idi. O bildirib ki, Zəngəzurdan hərbi birliklərin geri çəkilməsi əmrini şəxsən özü verib və o bu qərarını hərbi əməliyyatların yenilənməsinə imkan verməmək üçün etdiyini bildirib. O deyib ki, onlar müvəqqəti də olsa strateji mahiyyət daşıyan yolu itirmək istəməyiblər. Ermənistan blokunun üzvü və Anna Qriqoryan 18 dekabr 2020-ci ildə verilən bu əmrdən sonra Azərbaycan ordusunun əraziyə girdiyini bildirib. O, geri çəkilmə əmrinin şifahi yoxsa yazılı olduğunu soruşub. Paşinyan Zəngəzurla bağlı məsələdə öz məsuliyyətindən imtina etmədiyini bildirib və deyib ki, əmr mövcud prosedurla verilib, müzakirə edilib və qərar verilib. Təhlükəsizlik Şurasının toplantısı olmayıb, ancaq Təhlükəsizlik Şurasının
bütün üzvləri Zəngəzurun qubernatoru, heç nədən xəbərim yoxdur deyən Xarici İşlər Naziri eyni zamanda nazir müavini bu müzakirələrdə iştirak ediblər və qərar qəbul edilib. Paşinyan deyir ki, bu qərarla o yeni müharibədən qaçmaq istəyib və əgər bu qərar verilməsəydi, hərbi əməliyyatlar yeni güclə başlayacaqdı. Başnazir deyib ki, onlarla kilometr öndə idilər, lakin geri çəkilməyə məcbur olublar. Əgər geri çəkilməsəydilər, Zəngəzurda ciddi problemləri yaranacaqdı. Paşinyan eyni zamanda bildirib ki, Ermənistan 7 rayonun qaytarılması barədə saziş imzalayıb. Bu sazişə əsasən Ermənistan ordusu Şərqi Zəngəzurdan geri çəkilməli idi. Azərbaycanda vaksinin 4-cü dozasına da icazə verildi. Bu barədə icbari tibbi sığorta üzrə Dövlət Agentliyi məlumat yayıb. Məlumatda deyilir ki, koronavirus əleyhinə booster, yəni qüvvətləndirici 3-cü dozadan sonra 4-cü doza vətəndaşın sağlamlıq vəziyyəti nəzərə alınaraq həkim məsləhətinə əsasən vurula bilər. Bu isə ilkin vaksinasiyadan 6 ay sonra mümkündür. Agentlikdən bildiriblər ki, COVID-19 xəstəliyinə qarşı 2 doza vaksin vurdurduqdan 6 ay sonra orqanizmin bu virusa qarşı müqavimət azalır. Orqanizmin koronavirus infeksiyasına müqavimətini yenidən artırmaq üçün booster dozanın vurulması tövsiyə olunur. Bunun üçün isə vətəndaş randevu.its.gov.az sayt üzərindən 3-cü doza üçün növbə götürməlidir. Avtomatik olaraq artıq 4-cü dozanın qəbul tarixi də burada öz əksini tapır. Odur ki, 4-cü doza üçün vətəndaşların əlavə növbə götürməyinə ehtiyac qalmır. Bugün İraqın cəza çəkmə müəssisələri və uşaq evlərində saxlanılan 38 Azərbaycanlı uşağın Bağdad-İstanbul-Bakı marşrutu ilə repatriasiyası həyata keçirilib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi məlumat verib. Onların Azərbaycana gətirilməsi hökumət tərəfindən həyata keçirilmiş koordinasiyalı və mərhələli tədbirlər nəticəsində mümkün olub. Belə ki, ilk növbədə repatriantların olduğu yer və Azərbaycan vətəndaşlığına mənsubiyyəti müəyyən edilib. Bundan sonra onlar Azərbaycanın qayıdış şəhadətnamələri və uçuş biletləri ilə təmin ediliblər. Repatriasiyadan öncə uşaqların ilkin tibbi və psixoloji müayinəsi həyata keçirilib və onlara zəruri yardım göstərilib. Azərbaycan Respublikasına gəldikdən sonra uşaqların reinteqrasiyası və reabilitasiyası üçün bütün lazımi tədbirlərin görülməsi nəzərdə tutulub. İndiyədək 286 uşaq və 2 qadın olmaqla ümumilikdə 288 nəfər Azərbaycan vətəndaşının İraq Respublikasından repatriasiyasına müvəffəq olunub. Repatriasiya olunanlar vaxtilə IŞİD və digər terrorçu qruplar tərəfindən hərbi əməliyyatlarda iştirak etmək üçün Suriya və İraqa üz tutmuş şəxslərin ailə üzvləridir. Və sonda sabaha olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə oktyabrın 29-unda Bakıda və Abşeron yarımadasında hava şəraiti buludlu olacaq. Səhər yarımadanın bəzi yerlərində çiskinli olacağı ehtimalı var. Axşam yağış yağacağı gözlənilir. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 9-11, gündüz 14-16 dərəcə isti. Bakıda gecə 9-11, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 767 mm civə sütunundan 771 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət isə 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin axşama doğru bəzi yerlərdə yağış yağacaq. Ayrı-ayrı yerlərdə intensivləşəcək. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6, gündüz 13-18 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 0-4 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.